Bizim komandir de dinlensin de bıçak. Ben ne diyeyim? Ben ne diyeyim? Komandir de danışmalar. Ben neçə aylardır bir tane söz mü diyeyim, ürək söz mü diyeyim, qoyun sözü satın. Özü təqdim edin, zəhmət olmaz. Adım Yusifdir, familiyam özü. Başıdan gəlmişəm, neçə aylardır dağlarda, döyüşlərdə, həmin bu qardaşlarla bir yerdəyim. 91-ci illərin axırıydı, o gəldi bizə. Mənə dedi ki, Nailə, sənə bir söz deyəcəm, amma heç kimə demə. Dedim, nə söz? Dedi ki, bəs mən sənədlərimi Müdafiə Nazirinə vermişəm, mən cəbhəyə gedirəm. Vətən dardadır, qanlı müharibə gedir, mən gedirəm. Bir neçə müddətdən sonra anam gel bildi ki, Yusif cəbhəyə gedib. Onda Yusif nəsə yüngülvari yaralanmışdı. Onda anam eşitdi, birbaşa Ağdəriyə getdi. Rusiyadan gəldim. Usta dedilər, dayanın, olmaz getmək. Oğlan qalxdı, dedi ki, Yusifin anası ilə qardaşıdır. Dedi, hansı Yusif? Dedi, Naxçıvanlı. Dedi, ona can qurbandı, bıraxın qoyun getsinlər. Getdik, çatdıq, bir böyük qərəlgahıdır. Belə də anayam, da qıy təxdim. Ay Yusif, hey! O yanına bir oğlan gəldi, qolun saldı mənim boynuma. Dedi ki, Yusif Görünbaya gedib. Ağladım, dedim düz deyinə. Dedi, vallah Yusif gedib Görünbaya. Yusifə xəbər verdilər, deyə başımdan bir qaynazan su tökdülər ki, bura ana yeridir, bura qardaş yeridir. Burada quş quşluğu ilə qanat salmır. Günlərin bir günü oturmuşduq Ağdərədə. Onda Kəlbəcər tərəfə o poskaya deyən yer var. Oradan bizə dedilər ki, bəs bura bir qadın gəlib, özü də dedi, çoxlu yeməklə gəlib. Deyirlər ki, Yusifin anasıya. Nəzə, Yusif dedə, ola bilməz, anam Naxçıvandan bura hara gəlib. Nəzə, getdik, gördük, həqiqətən anası gəlib, qarşıladıq, gətirdik. Deməli, orada bişirmədi şey, dolmasından tutmuş, aşından tutmuş, yekə qazanlarla, zadla. Ay bacı, bura sən bacı deyirdilər mənə. Bacı, sən bura nəyə gəldin? Bura müharibə gedir. Dedim, anan qurbanı, işitdim ki, yaralanıbsan, gəlmişəm. Vətəni o qədər sevirəm ki, ikinci növbədə anama, mən anamı laf çox istəyirəm. İstəyirəm ki, anam görsün ki, sağ-salamatam, narahat olmasın. Avqustun ikisi idi biz getmişdik. Ağaçdan armud tökülmüşdü safsarı yerə, yerdə bir dənə armud götdü, gətdi mənə. Bacı, bunu yecinəm. Dedim, anan qurban, ona ermənə ağı dəyək, mən onu yeməyəm. Dedim, mənim anam namaz qılan, oruç tutan, anam onu yeməz. Silahım saldı məni boynuma. Ha, bax ne, qəhrəman oğlan qəhrəman danası olar, necə yaraşır, ya anama silah. Bunu mənim indirdi bu maşına, Ağdərənin bütün dağılan evlərini, hamısını mənə göstərdi. Dedi, bacı, bunları bizimkilər qırıblar. Heç nədən də qorxumuz yoxdur, axır nəfəsimizə kimi vuruşacaq, vuruşuruq, həmişə bir-birimizə də mehribanıq. Bir də arzu eləyin ki, biz benzinovozumuzu axtarıq, hansı pozisiyada da onu tapamırıq. Mən axtarırdı, çünki bilirdi, benzin təhlükəlidir. Yəni, yolu dəqiqə başı vururlar, məsələn, qıratla, minamiyotla yolu vururlar. Benzin elə bir şeydir ki, bir balaca qığılcım lazımdır, can məlim ona. Benzinimiz də ki, indi kimişik də adamları axtarırdı. Bizim qələbə münasibəti ilə təbrik edirik. Çox zarafatçılıydı, deyib gülən idi, hər şeyi zarafatla eləyirdi. Heç kimi xətrinə dəymək istəmirdi, dünən gələn əskərin xətrinə dəymirdi. Təsəvvür edirsin. Şəxsən özü bir-bir əskərlərin corabından tutmuş geyiminə kimi hamısına fikir verirdi ki, görürsən, bunun nəyə çatışır, nəyə çatışmır. Deməli, batareyan komandiri baş leytenant Babacanov Qəzənfər Müzəffəroğlu Bakıdan gəlmişik. Könüllər dəstəsi. Onda da ordu təzə qurulmuş orduydu. Hər şeydə yox idi, demək olar ki, hər şeydə təhsiz olunmamışdı. Amma Yusif həmişə haradansa, nə isə tapqırda gətirir ki, yəni ki, əskərlərimiz üçün, zabitlərimiz üçün. Bunu sadəliyi, hər şey deməkdir, mən deyərim ki, hər şey.
Bizim her şeyimiz var, her şeyimiz var. Bir tane bu sigaretten üstün. Mesela ben misal çeşebilirim ki, Zahab Mağam Bakı'dan gelmişim, 104 numaralı pavilyon müdürüyüm. Hiç bilmirəm də ki, nə tərdi. Mən demək istəyirəm ki, qoy mənə tanıyan o yoldaşlar, qardaşlar, heç olmasa bizə sigaret göndərsinlər. Bəy, bunu biz təşkil edəyərik. Bak, bir dənə sigaretdən... Hamı da bilir ki, imkanı da var idi, Bakıda ev eşi, restoranı da var idi, kafesi də. Yəni, onun nəyəsə ehtiyacı yox idi. Amma onu fikirləşmirdi, onu fikirləşirdi ki, erməni nə görə gəlib mənim torpağım almalıdır. Qabaqçı, uşaqları da düşün aşağı, maşını da, trafi, doldurursun saldatları, periyot, qabağa gedirik. Mənim gözüm. Elə bil ki, onun ürəyində, onun daxilində elə bir təlatümlər var idi ki, bu insan elə bil ki, qəhrəmanlıq üçün doğulmuşdu, qoçarlıq eləmək üçün doğulmuşdu. Valla, məsəl üçün, heç onunla yoldaşlıq eləmək ilk baxışdan insanda elə təsirat yaranırdı ki, bu insanı çoxdan tanıyırsan. Bu insanda həqiqətən də çox gözəl idarə etmə qabiliyyəti də var idi. Hiss olunmurdu ki, bu arxa cəhbə briqada komandirim arxa cəhbə üzrə maviridir. Həmişə öndə gedərdi. Bütün işlərdə, bütün döyüşlərdə həmişə öndə olardı. Hansı ki, o bunun vəzifəsi deyildi. İndi Allah kömək olsun, bizdə mənim Allahdan bir dənə arzum var. Bir əlis kimi biz birləşsək, bizim davamızda heç bir texnikada dura bilmək. Onun ətrafına yığışırdılar. Yəni ki, Yusifsə məsləhətləşirdilər. Yusif tabi içində olan şəxsiyyətə dalında dururdu, hamısına köməkli eləyirdi. Yer gələndə hər hansı bir çətin məqamda özünün sinəsini qabağı verən olan idi. Yusuf, qələbə ümid var? Əlbəttə var. Qələbə bizim idi, ancaq bilmirik. Gecətdə, bu bir qeyrətlər qeyrətə gəlsə, əlbəttə qələbə bizim idi. Biz artıq getmişdik, Stepan Əkərdin belə götürəndə 14 kilometrin deyirdik. Amma rəhmətliyin bir arzusu vardı ki, Kəlbəcərə ayaq yalın gedəcək. Ömrümüzün axırına kimi yoldaşlarımın adından deyə bilərəm. Belə ürək dolusu mən deyə bilərəm ki, Allah qoysa biz bu tezliyinlə köçürük Stepan Əkərdə. Mənim bu Kəlbəcərdə də bir dostum var, Yaşar adında oğlandı. Arzum odur ki, burada piyada gedim, çıxım Kəlbəcərə. Gedim, ondan da görüşüm. Ondan sonra da yolumuz Stepana keçəm. Kəlbəcərin hər iki tərəfindən yol açılmışdır. Həm Sərsəng tərəfdən, həm də o bir tərəfdən, Qozlu Körpü tərəfdən yol açılmışdır. Kəlbəcərə gediş-gəliş var idi. 92-nin, avqustun əvvəllərində bütün könüllü bataryalarını hamısını ləğv elədilər. Gətirdilər, qoydular 18 yaşlı təzə yığılmış gənc əsgərləri. Hansı ki, o torpaqları qarış-qarış bilən, vuruşmuş, o yetişmiş, bişmiş uşaqlar hamısını göndərdər evə. İyul ayında Ağdərə əməliyyatında, Ağdərə alınandan sonra onun ətrafında 14 nəfər qaldı. Biz elə bir ki, qalmışıq, orada erməninin üzbəyiz, daha orada heç bir ordu hissələri yox idi. Ağdərdə cəmi 14 nəfər biz, demək rəhmətli Yusuf, bir də mənim tağımın uşaqları. Sağ tərəfdə Vuşqa deyən yer vardı, orada ermənilər idi. Bir də sol tərəfdə bizim Babək 44, o vaxt 18 yaşlardan birinci yığılan batalyon idi. Amma Ağdərənin mərkəzində bizdən başqa heç kim yox idi. Rasiyanın danışıq oldu ki, bəs tank keçmə təhlükəsi var. Nəcməddin Sadılov dedi ki, bəs baxın, vəziyyətə baxın, lazımdırsa geri çəkilə bilər, cəzə verim geri çəkilməyə. Onda Yusif Mirzəyev bir komandir kimi demədi geri çəkilə, bizlə məsləhətləşdi. Tək mənim fikrimdir, burada qalan uşaqların hamısı da axır nəfəsimizə kimi vuruşacaq. Bizə çox göstərişlər oldu ki, 14 nəfər Ağdərədə qalan, yalan olmasın, uşaqlar bəlkə də özləri də yadda qalanların bilərlər ki, çıxın oradan. Ona baxmaqla biz çıxmadıq. Bu uşaqlarda bir gündə belə fikir, and olsan da bir fikir yox idi ki, qoyaq buranı, qaçaq, ay, biz 14 nəfər Ağdərədə, özü uzun müddət orada qaldı. Birində mən nə qorxu, təşviş görmədim ki, bəhanə bir axtarsınlar, harasa çıxsınlar. Or
burada elə bir taktika işletmişdiler ki, güya ki, Yusuf Mirzə gelib burada, haradasa bir 100-150 nəfərdilər, böyük batalyon var burada səslə, küylə erməniləri aldatmaqla. Yəni ki, ermənilər ona görə risk eləyib, qabağı gedə bilməmişdilər. Elə vaxt olur ki, gecə maşınları işıqsız apardıq tərtərə, işıqla qayıdırdıq dala. Güya ki, kolon gəlir, nə bilim, əskər gəlir, o sürücülər yatmağı görmürük. Gecə səhərəcən yuxu nədir, yatmaq nədir bilmirdik. Bir paz avtobusumuz vardı. O avtobusla Ağdərənin marşrut kimi işləyirdi o Ağdərənin içində. Birinci, Güləş 17-yə cavab ver. 120-140 nəfərini yemək göndərin. Necə başa düşdünüz, qəbul? O 120 nəfər hələ az deyirdi o. Elə vaxt orada ki, 300 nəfər göndər, çox göndər. Amma 300 nəfərlik heç nə yoxdur. Cəmi 14 nəfərə bir katyol yemək olanda bizə bəs eləyirdi. 14 nəfər bütün o erməni, bəlkə də bir 1000 nəfər erməniyə qarşı orada meydan oxuyurdu da. Cavan əsgərlər də var idi. 3 nəfər idilər. Biri Azər Rüstəmov, rəhmətli Qədir Rüstəmovun oğlu. Bir iki dənə də polis var idi bizə. Biri Ağdamlı idi. Ayrı şiş yox idi, bomboş Ağdərə. Vişqa var. Toran qoşanda dedi ki, çıxaq, çıxmalıyıq ora ki, erməni bəri gəlməsin də. Erməni görsün ki, Ağdərə boşdur. Hələ bir tərəfi dağılırdı səhər, hərənin öz işi vardı. Amma axşam gələn kimi işıq yandırırdı 3-4 yerdə ki, görək ki, hər yerdə batalyonlar diyalarının. Amma arada heç bir şey yox idi. Sonra qüvvə gəldi, qüvvə gəlindən sonra da ermənini qovaladılar. Üzə sırxəvəndə çatırdı, dramvon çıldıran. ...89-cu ildən tanıdım Yusifi. Həmin o gün yadımdadır. Bir müddət keçdi, illər keçdi və mən Yusifi işlədiyim xəstəxanada gördüm. Bu dəfə artıq bir zabit formasında. Müharibənin də qızğın vaxtı idi həmin dönəm. Və beləcə mənim Müdafiə Nazirliyi ilə, silahlı qüvvələrlə əməkdaşlığım bir vəsilə oldu, bir körpə oldu Yusif. Və mən Yusifin vasitəsi ilə Seyid Ağa Mövsümlünü tanıdım, Şəmistan Əli Zamanlını tanıdım, Nizami Abbası tanıdım və bir çox dostlarımızı tanıdım. O, Ağdərənin işğaldan azad olan vaxtı gəlmişdik sənlə bərabər. Demək, Ağdərənin girəcəyində belə bir hadisə baş verdi. Yusifi gördü orada. Əsəbliydi biraz. Əsəbliydi, biraz yox, laf çox əsəbliydi. Qardaş, pozisiya boşdur, vuruşan oğlansan. Qayçının pozisiya. Davay tez qayıt pozisiya. Ağdərənin özü şəhər azad olunmuşdu. Ətrafında müəyyən mövqələrdə döyüş gedirdi. O mülkü cəmaat elə Ağdəriyə can atırdı. Bax, erməni daşnaqlarının ən böyük bazaları oradaydı. Azərbaycanın, vətənimizin, dövlətimizin ərazi bütövlüyünda canına keçən bizim Azərbaycanlı yiğitləri həmişə xatırlanmalıdır. Deyirsən, namus qeyrət başqa məsələdir. Tamam başqadır. Allah tərəfindən verilən tale sənin də, mənim də. Bütün biz Qarabağda, Laçınlıdan, Muşşadan, Zəngilan, Qubatlı, Ağdam, çox gözəl, mərd, fədai insanlarla rastlaşdıq. Bəlkə də mən deyərdim ki, bu hər ikimiz üçün böyük şərəf idi.
Yusuf öz hak yolunu, kişi yolunu azatlık meydanından başlamıştı. O çılgınlık onda var idi o vakta. Sonra talihle getirdi ki 91-92'de artık Yusuf'u ben artık Sengar'da gördüm. Nedense ben hem şey düşünürüm. Celal yadındadır keşfiyat. Allah rahmet eylesin. Onun seninle birliğine baktık, o vakit çekmiştik. O dedi, ben evden çıkanda oğlumun 2 yaşı vardı. 2 yaşı olacak avqust ayında, ben 5 aydır Cəfərdəyəm. Mən Elçinə baktım, o kadar cəli uşaqdır ki. Evden çıkanda dedim ki, Elçin, uşaq mənə elə baxırdı ki, mən birinci dəfə döyüşə gedən. Dedim, mən gedirəm, bala sənin azadlığınsın. Əgər mən qayıtmasam, bil ki, sənin azadlığında bizim şəhidlərin, bizim evlatların, millətin ən qeyrətli evlatlarının payı var. Yusuf'un etrafında göre kimler var? Doğrudan eyni karakterli, cesur kişiler idi. Vatan oğulları idi. Sen usta, bakın Yusuf'u tanmış ama tek de. Öyle bir ki mesela Allah bütün müsbet keyfetleri vermişti Yusuf'a. Oldukça mehriban, istiqanlı, çok şirin adamıydı. İlk bakışta beni de doğma karşıladı, beni kucakladı. Hey kardeş, haradasan bir gel daha. Elə Naxçıvan ləhcəsindən qucaqlaşdıq. Və mənə gəldi ki, Yusifimi uşaqlıqdan tanıyıram. Bax, mənim ki, iki dəfə görürdüm. Yusifin uşaq qəlbi vardı, o qədər təmiz idi. Yusif çox abırlı insan idi. Və çox çəkmədi ki, Yusif Bakıya gəldi, münasibətlərimiz başladı. ...20 yanvar hadiselerinden sonra Yusuf'u da hapsilemiştiler. Milli Azadlık Harekatı'nın fəalları kimi Yusuf'u o kadar işkence vermişler, döymüştüler. Ve ondan Yusuf'un böyrəkləri zedelenmişti. Ben o zaman özüm onu muayene elədim ve orada olan o dəyişiklikleri müalicə həkimiyle de birgə müzakirə elədik. Sonra qan təhlilləri, analizləri də, başqa analizləri də onu göstərdirdi ki, artıq Yusifin böyrəklərində ciddi problemlər yaranır. Biz də təkid elədik. Bir güc bəla ilə gəldik Qədirli adına xəstəxanaya və ikimiz elə bir otaqda müalicə alırdıq. Həmin xəstəxananın həkimi Şahin Musaoğlu bizi tez-tez baş çəkirdi, çay içirdi, söhbət edirdi. Bir dəfə də dedi ki, bəs mən bir mahnı yazmışam, istəyirəm ona qulaq asın. Mahnını da biz danışdıq o vaxtı Azərbaycanın xalq artisti Faiq Ağayev ilə. Faiqin bir qastrol səfəri vardı xaricə. Dedi ki, gedib gələrəm, ifa edərəm. Yusuf elə bəyəndi bu mahnını, elə gözəl qarşıdı. Dedi, doktor, nə gözəl yazmışsan. Yəni, mən mahnın mənə belə deyim ki, hiç xoş gəlmədi ilk baxışdan dinləyəndə. Bu mahnının ifasını məhz ilk dəfə Şəmistan Ərzamanlıya təklif eləyən də Yusuf Mirzəyev oldu. Çünki deyirəm, onun musiqi qabiliyyəti, musiqi duyumu çox güclü idi. Və mənə dedi ki, bu Şəmistanda çox yaxşı alınacaq. Bir dəfə dedim ki, Yusuf, doğrudan xoşuna gəlir bu mahnı. Dedi, bir sənə gözəl mahnıdır bu. Dedim o ki, sənin xoşuna gəlir. Onu mən ifa edəcəm, öz də sənə hitap edəcəm. Dedi, doğru deyirsən, dedim, hə, biz əl tutduq, belə bir sövdələşdik. Əlbəttə ki, mən mahnı ifa etmək fikrim yox idi. Sadəcə zarafat yana deyilən bir söz idi və heç vaxt mən mahnı ifa etməmişdim. Çox sınadı bizi zaman Deşə şəhid getdi qurban Sinə silə siper olan İgid əskər bəkən dayan Dekabrın 31-i günü. Dekabrın 31-i günü axşam məni xəstə üstünə çağırmışdılar. Xəstəxanaya gəldim. Gördüm ki, xəstəxananın qəbul şöbəsinin qarşısında bunun xidməti maşını dayanır və sürücüsü. Soruşdum, nə məsələdir? Dedi ki, Yusuf məni çağırıb cəhbiyə gedəcək. Sad ol, ya canlan keç, ya canlan keç
İki yoldan birini seç. Əsəbiydi biraz, amma məni görən kimi biraz üzünə təbəssüm qondu və elə gözləmədi ki, mən nəsə deyim. Dedi ki, mən bilirəm, sən məni danlamağa gəlmirsən. Ancaq bilirəm də canım da əldən gedir, ancaq candan irəli vətən əldən gedir. Və biz o vaxtı başqa bir variant vardı, xahiş etmişdik Daxili İşlər Nazirliyindən ki, Yusifi başqa bir polis orqanlarına işə götürür, razılaşmışdı, özü də bilirdi. Bir gün Şəmsdən əl zamanı mənə zəhv vurdu, dedi ki, Nailə, bəs sənə bir muştuluq verəm. Yusif gəlir, Nəsimi rayonuna bölmə rəisi, yəni Nəsir rəis mavini. Mən tez anam gilə xəbər verdim ki, bəs Yusif uca cəhbədən qayıdır da, Yusif yana deyirdi ki, mən orada körpə balaları başsız qoyub gələ bilmərəm. Daha önce mən getmişəm, o istiqamətdə də gedəcəm. Bizi o vaxt trombondan çıxartdılar, trombona gətirdilər, qoydular, desant uçdurmağı batalyonu qoydular. Torpağı qarış-qarış bilən adamlar çıxartdılar, atdılar ATK, qışın günündə. Yusif ATK'da olanda xəstəydi, ağrıydı. Hətta göstəriş gəldi ki, Yusif aşağı düşsün. Amma Yusif buna baxmayaraq getmədi. Mən ona neçə dəfə dedim ki, bəs 3 aydır, 4 aydır buradayıq, gəl bir yerdə gedək, ailəmizi görək gələk. Dedi ki, darıxma, bax, dedi, mən eşitmişəm, dedi, sabah bir gün hücum başlanacaq, dedi. Qoy filan yeri də alaq, filan kəndi də alaq, filan yüksəkliyi alaq, dedi, gedərik, dedi. Oturaq maşına, dedi, ikimiz də gedək, dedim, hə, yaxşı, gözlədi, gözlədi, amma ona nəsib olmadı o gün. Artilleriya, indi Qəzənfər, artilleriyanın komandiri Qəzənfər indi mənim yanımda oldu, dedi ki, mənim bir neçə, dedi, atımlıq, dedi, sınaryadım qalıb, sınaryadım qutarıb, zəqaz verir, sınaryad gəlsin. Maştabın hücuma keçmişdi. Biz mühasirədəydik. İndi bizim arka tərəfimiz kəsilibdi. Həmçində dünənləri vertolyotla desantikləri gətirib bura töşəndə məlumat verdik. Heç bir tədbir görən yoxdur. İndi də çörək maşınımız yanında yolda vurublar. İndi artıq biz mühasirədəyik. Həm arxadan, həm qabaqdan. Dedi ki, mən sabahları olmayacağım. Belə elə. Dedim, ay söz, sənlə danışdı. Yox, dedi, mən bilirəm. Başladı vəziyyət eləməyə. 7 nəfərin hərəsinə öz tövsiyəsini verdi. Mənə də qayıtdı ki, buradakı uşaqların birinin başına bir dənə tük əksik olsa, mən səni o dünyada bağışlamayacağım. Biz ilk gündən, birinci gündən, Afra kimində bu yoldan geri dönməyəcəyik. Biz bir məqsəd tutmuşuz, ondan başqa bizim məqsəd. Elə bir ki, bilirdi ki, bu gedəcək. Yəni ki, bunun elə bir ki, ürəyinə dammışdı. Onun qəhrəmanlığı ondaydı ki, o bilirdi ki, günün birində o sağ qayıtmaya bilər, şəhid ola bilər. Amma bir sözlə deyirdi ki, mən ya mən dönəcəyəm o müharibədən, zəfərlə, qələbə ilə, ya da ki, şəhid olacağım. Amma əsir məni götürə bilməyəcəklər. Bu qoşunla biz əks hücuma keçəcəyik, qırılan qırılacaq, qalan da girov düşəndə özün güllələyəcək, söhməf eləyəcək, qutardı geçsin. Amma belə prinsipal idi, mövqeyi həmişə. Bu kadrlar çəkiləndən 26 saat sonra biz Yusifi itirdik. Necə xatırlayırsan atanı? Sənin 6 yaşın var idi. Heç cürə. Heç bir xatirəmiz yoxdur da. Yəni onunla bizim
Heç bir xatirəm yoxdur. Mən balaca olmuşam, o atam müharibəyə gedib. Amma yuxularıma girir. Məni inanın hər yəni ki yaxşı günlərimdə belə çətin günlərimdə o məni izləyir deyirəm. Həqiqətən o mənim yuxularıma girir. Bilmirəm bu torpaqdandır, suyundandır. Yoxsa insan anadan olandan belə olur. Bu bambaşqa bir insan idi də. Bu elə bir ki canını fəda eləmişdi. Bax bu ordu üçün, bu vətən üçün, bu xalq üçün, bu millət üçün fəda eləmişdi özünü. Deyirdi ki, Yusuf, sən ən böyük arzun nədir? Deyirdi, bana seyir, Xan kəndini azad eləyək. Üç rəngli bayrağımızı sancaq ora, sonra ən böyük arzum anamı görməkdir. Anamı laf çox istəyirəm, ama istəyirəm ki, anam görsün ki, sağ salamatam, narahat olmasın. Bizdən yana narahat olmasın, əgər qismətində isə qayıdacaq, qismətində döyürsə vətən uğruna getdi. O tarixlərə düşdü. O gözünə elə bir ad qazandı ki, bizim də başımızı ucayladı, tayfanın da başını ucayladı, sizin kimin dostların da başını ucayladı. Çox şükür, buna şükür eləyirəm. Yusif! Yusif! Mənim babam qəhrəmandır. Mən də böyük onun kimi mütləq qəhrəman olacağım, əskərliyə gedəcəm. Bir də bir gün əskər olacağım. Bir neçə dəfə gələndə soruşdu ki, mahnının taleyi nə oldu? Profesional yazısı, səs yazması onun sağlığına, sağ olan vaxtına düşmədi. O mahnının həm hep tarixində öz yeri var. Mənə elə gəlir, əsrlər keçəcə, illər keçəcə. Amma o tarix yaşayacaq, o mahnı yaşayacaq. Salam vətən, salam ana. Çətin gündə bizi sına. Qanla cavab verək qana. İgid əskər möhkən dayan. Qanla cavab verək qana. İgid əskər möhkən dayan. Ya zadol, ya candan keç, ya candan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətini iç, şərbətini iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Azadlığın şərbətini iç, şərbətini iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Şəhid qanı axan torpaq, yada yolda olmaz tapmaq. Düşmənləri qan qusacaq. İgid əskər, möhkəm dayan. Heç nədən də qorxumuz yoxdur. Axır nəfəsimizə kimi vuruşacağıq, vuruşuruq, həmişə bir-birimizə də mehribanıq. Əgər bu arzu ilə biz çalışsa, birləşsə, bizim qabağımızda heç bir texnika dura bilməz.